Emek ve Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu bir dəfəlik sosial ödəniş alacaq vətəndaşlara müraciət edib. Fonddan publika aza verilən məlumata görə noyabrın 1-dən etibarən respublika üzrə bir dəfəlik sosial ödənişlər dəfn üçün müavinət uşağın anadan olmasına görə müavinət cəza çəkməkdən azad edilmiş və sosial adaptasiyaya ehtiyacı olan şəxslərə müavinət və radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün müavinət vətəndaşlara Azərpoçt vasitəsilə çatdırılır. Vətəndaşlar həmin vəsaiti Azərpoçtun istənilən şöbə, filial və məntəqəsində əldə edə bilərlər. Qeyd edək ki, indiyədək bütün bu sadalanan ödənişlər əhaliyə Kapital Bank vasitəsilə ödənilirdi. Həmçinin qeyd edək ki, vətəndaşlar onlara əvvəlki tarixlərdə ödənilmiş vəsaitləri Kapital Bankın filiallarından əldə edə bilərlər.